لا إله إلا الله محمد رسول الله عليه صلاة الله وآله والأحبة لا إله إلا الله. بسم الله الرحمن الرحيم. Bağışlayan və mehriban Allahın adı ilə. Əziz müsəlmanlar, Allah ayı 11 ayın sultanı Ramazanın gəlişi münasibəti ilə sizi təbrik edirəm. Günləriniz mübarək olsun. Bu ayda tutulan oruclar, qılınan namazlar, edilən dualar və ibadətlər Allah dərgahında ali dərəcədə qəbul olsun inşallah. Və arzu edirik ki, bu ay Ramazan səbəb olsun ölkəmizdə və dünyada, İslamın aləmində əmin-amanlıq gətirsin inşallah və süfrələrə bərəkət, ailələrə, sevinç, körpələrə inşallah şadlıq bəxş etsin. Ramazan ayı məlum olduğu kimi 11 ayın sultanıdır. Bu ay Allah ayı kimi tanınmaqdadır. Və bu ayın üstünlüyü, fəziləti ondan ibarətdir ki, bu ayda Allah Taala bəndələrini bağışlayar. Bu ayda Allahın rəhmət qapıları taybatay bəndələrin üzərinə açıqdır. Şeytan, hədislərdə də gəlibdir ki, şeytan bu ay zəncirlənər və insanların bütün əməlləri, bütün ibadətləri qat-qat artıq Allah dərgahında qəbul olar inşallah. Necə ki, Allah Taala buyurur, oruc mənim üçündür və mən onun mükafatını verəcəm. Və məlum olduğu kimi, həmin oruc da Ramazan ayının orucu bu ayə təsadüf etmişdədir. Bu ayın digər əsas özəlliyi üstünlüyü ondan ibarətdir ki, Allahın kitabı olan Quran-ı Kərim məhz bu ayda yer üzərinə dəfi şəkildə inibdir, nazil olubdur. Və bir tək Quran-ı Kərim yox, eyni zamanda hədislərə əsasən digər ilahi kitablar, səmavi kitablar da məhz bu ayda nazil olmuşdur. Bu ay bizim insanlar içərisində əsasən oruc tutmaqla tanınıbdır. Bəzən bizim il arasında orucluq ayı deyə də buna işarə edirlər. Bu da onunla bağlıdır ki, əsasən oruc tutulur və bəzən elə düşünülür ki, oruc tutan insan bir tək yemək içmək kimi digər orucu batılayan 9 əməllərdən çəkilməlidir. Amma bu əslində belə deyil. Orucdan o fikhi tərəfdəndir, əhkam tərəfdəndir ki, bəli, orucu pozan bir neçə əməllərdən uzaq olmalıdır. Sübh azanından məğrib azanına qədər. Amma bunlardan əlavə digər bəzi əxlaqi rəzil sifətlərdən də insan uzaq olmalıdır ki, onun orucu qəbul olsun. Necə ki, Peyğəmbərimiz buyurur, bəzən oruçlanlar var onlara, ac qalmaqdan başqa bir şey qalmaz. İnsan oruc olarkən onun bir tək mədəsi deyil, onun bir tək cisimi deyil və yalnız acılıqdan, susuzluqdan pəhriz eləməlidir. Eyni zamanda onun qulağı da oruc olmalıdır. Qulağı haram eşitməkdən oruc olmalıdır, gözləri harama baxmamaqdan, qəlbi pis düşüncələrdən, pis günahlardan uzaq olmalıdır. Məhz əgər belə olarsa da, inşallah Allah Taala orucu qəbul oruclardan hesab edər. Oruc, məlum olduğu kimi, bir tək İslamda deyil, bütün dinlərdə var. Bəzən belə bir sual olunur ki, orucun nə kimi faydaları var? Orucun faydaları haqqında danışsaq da, oradan da saatlarla bu haqda söhbət eləmək olar. Əsasən, ümumi şəkildə 3 hissəyə mən deyərdim ayırmaq olar. Birinci, orucun faydası, mənəvi faydası var ki, bu Allah ayında. İnsan oruc tutmaqla Allaha yaxınlaşmış olur və isbat eləmiş olur ki, o bir tək maddi istəklərinə cavab verməlidir. Bəlkə yeri gələndə Allah üçün maddi istəklərini qurban verməlidir. Allah üçün bəzən halaldan belə çəkinməlidir. Və bu bir növ insan üçün məşqdir ki, gələcək aylarda, necə ki, Ramazan ayında halaldan çəkilibdir, gələcək digər aylarda da Allahın haram buyurduğundan da çəkinə bilsin. Bu insan üçün özün üçün bir məşqdir. İctimai və sosioloji baxımdan faydası orucun ondan ibarətdir ki, bu ayda insanlar ac qalıb, susuz qalmaqla, ilahi nemətlərdən məhrum olan o müstəzəflərin, kasıbların da halına, qeydinə qalmış olurlar. Onların hansı əziyyətləri, acılıq və susuzluq, özü toxkən onların hansı acılıq halında əziyyətlər çəkdiklərini praktiki şəkildə hiss eləmiş olurlar və onlarda ictimai yardımlaşma və eyni zamanda səxavət hissləri artmış olur.
Üçüncü isə orucun tibbi baxımından, sağlamlıq baxımından, səhiyyə baxımından olan faydasıdır. Həzrəti Peyğəmbərimiz bu haqda buyurur ki, oruc tutun ki, sağlam olasınız. Və bu günlərin bütün tibb elmində də sabit olub ki, məhz bir çox xəstəliklər pəhriz saxlamaqla müalicə olurlar. Oruc özü bir növ pəhrizdir və ona görə də bir çox xəstəliklərin müalicəsidir. Hansı kəslər oruc tutmalıdır? Bəzən bu sual qabağa çıxır. Oruc hər bir müsəlmana, həddi buluğa yetişmiş, istər qadın olsun, istər kişi, hər bir müsəlmana tutmaq vacibdir. Ancaq bir məsələ var ki, bəzi insanlardan Allah təala bu oruc tutmağı götürübdür. Kimlərdir bunlar? Yəni, kimlərə güzəşdə olunur ki, oruc tutmaya bilərlər? Əlbəttə, bunların bəziləri tutmurlar və bəziləri isə sonda Ramazan anından başqa ay ki, üzvləri aradan gedəcək, o zaman qəzasını tutmalıdırlar. Birinci, ümumiyyətlə, ədəb-ülüğə çatınmamış uşaqlara oruc vacib deyil. İkinci, psixoloji problemi olan ruh xəstələrə oruc Allah tərəfindən vacib edilməyibdir. Bundan əlavə qocalar, o insanlar ki, artıq qocalar haldan düşüb və onların oruçluğa heç bir taqətləri yoxdur. Bundan sonra xəstələr. Xəstələr iki cür xəstələr vardır. Bəzi xəstələr var ki, bunların susuzluğa heç bir taqəti yoxdur və hər zaman bunlar əziyyət çəkirlər. Bu daimi xəstəlik adlanır və bunlar heç bir zaman oruç tutmurlar və eyni zamanda müvəqqəti xəstələr isə onlar ki, həkimin məsləhətindən onlara oruç tutmaq olmaz və müəyyən dərmanlar qəbul edirlər. O insanlar da gələk oruç tutmaya bilərlər, əlbəttə sonda qəzasını tutmaq niyyətində. Və eyni zamanda hamilə qadınlar və evladına süd verən analar, bunlar da əgər doğrudan da oruç tutmaq onların müəyyən fəsadlar törədirsə də, müəyyən çətinliyə salırsa da, bunlardan da oruç tutmaq götürülür. Və ən sonuncu isə səfərdə olan müsəlmanlar ki, həddi tərəxxüzü keçmiş, əlbəttə bir səfərə çıxmış insanlardan da Allah təala orucu güzəşt edir və bağışlayır. Sonra tuta bilərlər inşallah. Bizim cəmaat arasında ən çox edilən suallardan biri də budur ki, namaz qılmayan insan oruc tuta bilərmi, onun orucu qəbuldurmu? Bunun cavabında demək istəyirəm ki, namaz Allah tərəfindən əmr olunmuş bir ibadətdir və dinimizin sütunudur. Oruc da demək olar ki, ibadətlərin tacıdır. Bunlar hər kəsi Allah tərəfindən qəbul olmuş, Allaha yaxınlaşmaq niyyətindən ibadətlərdir. Əgər bir insan namaz qılmayıb, yalnız oruç tutursa, deməli bu Allahın bir əmrini yerinə yetirməmiş, amma ikinci əmrindən də laqeyd qalmamış hesab olunur. Bəs bir sözdən ona görə demək olar ki, namaz qılmayan insan oruç tuta bilər və onun oruç tutmaqlığı onun namazın günahını azaltmaz. Elə də deyil ki, namaz ona güzəşdə olunubdur. Amma bu demək deyil ki, biz namaz qılmayan insan ən azından Allaha yaxınlaşmaq niyyətindən bu əməldən də uzaq olmuş olsun. Xeyr, bu əmələ əməl eləsin. Qəbulluğu isə yalnız Allaha bağlıdır. Allah təaladır insanların ibadətini qəbul edən. İnşallah Allah təala qəbul edir. Bəzən bir sual olunur ki, Ramazan ayında müəyyən işlər olmaz. Məsələn, toy olmaz, şadlıq olmaz və bir çox ictimai mərasimlərdən uzaq olurlar. Bu doğrudurmu? Bu sual da bizdən çox edirlər. Onun cavabında biz budur ki, dinimizə görə Ramazan Allah ayıdır və bu ay ibadət ayıdır, şadlıq ayıdır. Möminlərin, Allah dostlarının sevinc bayram ayıdır. Necə ki, bu haqda hədis də var İmam Səccad Aleyhisselamdan ki, buyurur. Ramazan Allah dostlarının bayram ayıdır. Amma əlbəttə buna görə də bu ayda şadlıq keçirmək, nişan taxmaq, elçi getmək və bir çox gözəl məclisləri qeyd eləmək olur din cəhətindən buna icazə verilibdir. Amma sadəcə olaraq onu demək istəyirəm ki, bizim cəmiyyətimizdə adət olaraq budur ki, bir şad məclisi olanda əksər hallarda o günahla bir yerdə olar. Çalıb oxumaq, rəqs eləmək və ya süfrələrində Allah bəyənmədiyi nemətlər, içkilər olar. Bu baxımından bu Ramazan ayına olan hürmətsizlikdir, buna görə də olmaması yaxşıdır və eyni zamanda bu ayda bizim birinci imamımız Həzrəti Əli əleyhissalamın şəhadəti də Ramazan ayına təsadüf edir və yaxşı olardı ki, məhz həmin günlərdə ən azından bu şadlıqdan götürülsün. Niyə? Çünki Peyğəmbərin ailəsinə olan hürmətini insanlar bildirmiş olsun.
Deməli, biz bundan belə nəticəyə gəlirik ki, Ramazan ayında şadlıq eləməyin heç bir qəbahəti yoxdur. Sadəcə olaraq, keçirilən şadlıqda Allahın bəyənmədiyi əməllər olmamış olsun. Və eyni zamanda da bütün şadlıqlarda verilən süfrələr iftar vaxtına inşallah təyin olunsun. La ilahe illallah, Muhammedun Rasulullah. Alayhi salatullah wa alihi wal ahibba.